Herkese salam. Deməli bu 110 dənəlik, 110 dənə toyuq yumurtası tutan balaca inkubatordur. İnşallah bunun bu günləri 18-ci günü tamam olur. Bunun 18-ci gün tamam olanda bunun içində yumurtaları çıxın qabına qoymalısan ki, hərəkətdə olan barabanların üstündə durmasın. Baxın. Deməli bunun içində 2 mərtəbədir. Birinci mərtəbənin özünün setkası var, çıxın qabı kimi istifadə olunacaq. Amma ikinci mərtəbədə olmadığı üçün mən belə meyvə qabından, meyvə setkasından kəsmişəm. Bunu qoyacağam. Bir bəzi yumurtalarda yoxlayacaq. İçində balalar var, yoxsa yox. Deməli, birinci bunu toklarına ayırırıq. İçin yumurtaları dəyişmək üçün. Toklarına ayırdıq. Yaxşısı, rahatsa. Qoyduq kənara. Baxın, bu kabellər. Onları hərəkətə gətirmək üçündür. Bu artıq bunlara ehtiyac yoxdur. Bunları artıq söküntü qoyub bilərik. İkinci mərtəbəni də ayıraq. Bu formada baxın ayrıldı. Bu aşağıya yumurtaları ayırım, çünki bu yumurta ayrı idi. Ayırdıq. Yəni, baxın, birinci mərtəbədə indi baxın, bu setkaları buradan çıxardırıq. Bunlar hərəkətə gəlir, fırlanır. Yumurtaları fırlatmaq üçün götürüb yumurtaları yavaşca düzəcəyik bura. Çünki artıq 18-ci gündən sonra bunlara hərəkətə ehtiyac yoxdur. Ümumilikdə 110 yumurta tutur. Onun üstünə 96 cəmi yumurta qoymuşdum. İndi onun çıxım faizində deyərik sonra. İnşallah 3 gündən sonra çıxım olacaq. Bu videonun birlikdə onu sizə təqdim edəcəm. Belə bu birinci mərtəbə. Bunun üzerinde lampa var. Yumurtanın boş veya dolu olmağı gösterir. Bakın, boşluk. Bir de yansın. Videoda necə görsənir, baxın, yumurtanın içi dolur. Bunun üçün başqa bir yumurta baxaq. Baxın, bu cə boşdur. Bu cə bala çıxmayacaq, amma hər ehtimalı qoyaq qalsın içində. Sonra baxın, aha, bu da doludur. Hansısa burada boş şey var. Şifayət edir, hamısını yoxlamıram. Çünki boş olsa bilə, mən onun içindən götürməyəcəm. Sonra ikinci mərtəbəni qoyacaq. İkinci mərtəbədə setka olmadığı üçün dəyək qoymadığım kimi mən bu setkanı düzəltmişəm. Onu qoyacaq. Bu üstdə qoyduğum zins toyuq yumurtasıdır. Astralop toyuğu var. Onun yumurtasıdır. Baxın, kənd toyuqlarına nisbətən yumurtalar daha da böyükdür. Bu
gedir. Deyəcəm ora. Setkanı görə qoyayım ki, cələr çıxanda bu aralardan aşağı düşməsin. Aha, setkanı qoyduq. Üzərinə qoyacağım. Mən yumurtanı qoyanda bir dənə sınıq var idi. Onu da sonradan axtarıb tapıb çıxartmadım, onu bilirdim biri sınıqdır deyə. Qoyuram da hər ehtimal. Nəm sensoru təxminən bu hissəyə düşür. Ona görə buranı mümkün qədər boş qoyuram. Bu formada hazır. Bunu da kalsın şimdi. Güzel. Bu formada fırlanan şeyler de çıkartmışız. Şimdi. Yansın. Bunun nəmi 17 günü 3, 18 gün 37.8 idi ya da 0.7 fərq yoxdur. Nəmi də 60, 55-65 arası. İndi bunun temperaturu salmalıyıq. Temperaturu 37.2-yə salmalıyıq. Nəmi də salmalıyıq. Qal yox, nəmi də qaldırmalıyıq. 80'e 75 koyacağım. 75. Eğer indi nem kalkmasa bunu inşallah içine biraz su alabilirim, nemi kaldıracağım. İnşallah 3 günden sonra da sıkım olacak. Sıkımın da videosunu sizlere təqdim edeceğim. Demeli sabahları, bugün demeli akşam saatinde 2'li təxminən sabah günü orta bir 12 saatdan sonra 21 günləri tamam olacaqdır bunların təxminən. Amma demək olar bunun 60-70% artıq çıxıb. Ona görə indi bu qabıqlarını təmizləyəcəm. Amma düzələr hələ qurumayıb deyə. Ona görə saxlayacağım. Onları sabah götürəcəm. Amma indi qabıqları götürəcəm ki, nəm burada həddindən artıq çox yuxarı olur. Deməli, indi birinci toqdan çıxardırıq. Toqdan çıxartdıq. Thank you.
çizdim ben kazanı. Tam kurumuzlar diye. Bunlar bir gün saklayacağım. Şimdi lazım. Thank you.